Salam. Hər vaxtınız xeyirli olsun istəyirəm tamaşaçılar. Antivirus proqramının növbəti buraxılışı efirdədir. Ekranlara yaxın əyləşin və diqqətiniz bizdə olsun. Çünki bu gün biz sizə çox maarifləndirici məlumatlar verəcəyik. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Hörmət tamaşaçılar, verilişimizə keçid alırıq. Bugün çox maraqlı bir mövzu ətrafında sizinlə diskussiya etmək qərarına gəldik. Daha doğrusu, sizi məlumatlandırmaq qərarına gəldik. Mövzu olaraq gizli şəkəri seçdik. Ötən verilişlərimizdə şəkərli diabet nədir, bunun hansı tipləri var, diaqnostikası necə qoyulur, müalicəsi necə qoyulur, bu barədə dəfələrlə danışmışıq. Lakin bu mövzuya, gizli şəkər mövzusuna toxunmamışdıq. Halbuki bunun çox böyük əhəmiyyəti var. Əhəmiyyəti də ondan ibarətdir ki, bir sıra insanlar məhz uzun illər gizli şəkərdən əziyyət çəkir. Lakin onlarda nə vaxtsa şəkər xəstəliyinin özünü qabarıq şəkildə büruzə verəcəyinin heç məlumatı belə olmur. Və bu da artıq məlumat biləndə artıq çox gec olur. Və məhz bugün bu xəstəlikdən, daha doğrusu bu həyat tərzindən necə qorunaq, bu həyat tərzi xəstəliyə keçmədən öncə, bizim orqanizmimizdə problemlər yaratmadan öncə biz hansı tədbirlər görməliyik, ümumiyyətlə bu barədə nə məlumat əldə etməliyik, bu barədə sizə informasiya vermək üçün təbii ki, studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağını böyük məmnuniyyətlə sizə təqdim etmək istəyirəm. Bizim endokrin mərkəzin həkim endokrinoloqu Mədinə Dilbazidir. Mədinə xanım, studiyamıza xoş gəlmişsiniz. Xoş gördük sizi, doktor. Mövzu olaraq qeyd etdiyim kimi gizli şəkəri seçdik. Mən istərdim, bax, tamaşaçılarımız bizi izləyir. İlk sual olaraq, ümumiyyətlə, gizli şəkər nədir? Nə deməkdir? Gizli şəkər qan şəkərimizin müəyyən səviyyədə artmasıdır. Lakin bu artımın bizə aşkar şəkərli diabet diaqnozunu qoymamıza əsas vermir. Yəni bu 100-125 mg destilitr arasında olan bir göstəricidir. Yəni çoxları şəkərlərin ölçərkən bilir ki, məsələn 120-yə qədər normaldır. Norma çərçivəsində olsa belə bunda gizli şəkər var demək. Bəli, doktor. Əgər 100-ün üzərindədirsə, artıq biz gizli şəkərdən şübhələnməliyik və lazım gəldikdə şəkər yükləmə testi edərək bunu dəqiqləşdirməliyik. Dünyada bu gizli şəkərin, məsələn, şəkərli diabet haqqında bir statistika var. Dünyanın bir sıra ölkələrində aparılmış statistik və yaxud səhiyyə göstəricilərdir ki, nə qədər əhalinin neçə faizi şəkərli diabetdən əziyyət çəkir. Gizli şəkərin yayılma sıxlığı nə qədərdir və bizdə Azərbaycanda bu barədə bir məlumat varmı? Gizli şəkər müasir dövrümüzün çox yayıldığı endokrin xəstəliklərdən biridir. Yəni, Dünya Diabet Federasiyasının məlumatlarına görə 2015-ci ildə 381 milyon gizli şəkərli diabet xəstəsi diaqnozu qoyulmuşdur və 2040-cı ildə bu göstəricinin artacağı və 486 milyona çatacağı gözlənilir ki, bu da çox böyük rəqəmdir və gizli şəkərin doğrudan da çox önəmli sağlıq problemi olduğunu bizə göstərir. O halda, demək, bu qədər böyük bir göstəricidir. Həqiqətən, çox insanlar bu problemdən əziyyət çəkir, şəkərli diabetim yoxdur deyə. Amma halbuki o dediyiniz testləri eləsək, bu insanda gizli şəkərin olduğu aşkar olunur. Bəli. Və bunlar uzun müddət nəzarətsiz qalır və nəticə etibarilə şəkərli diabetin inkişafına səbəb yaranır. Bəli, doktor. Hətta onu deyə bilərəm ki, biz aşkar şəkər diaqnozu qoyduğumuz xəstələrin artıq
30-40-50% onun ağırlaşmaları ilə bərabər görürük. Yəni, bu da o deməkdir ki, gizli şəkər çox da gizli deyil və orqanizmimizə verdiyi ziyanı verir və bizim həm sinir sistemimizi, həm böyrəklərimizi, həm gözümüzü və ən əsası da qan damarlarımıza ziyan vurmaqdadır. Mədinə xanım, hər bir xəstəlikdə bir yaranma səbəbi var. Təbii ki, bu gizli şəkərin də bir yaranma səbəbi var və bunun belə sürətlə, həndəsiz silsilə ilə artma səbəbləri nədən ibarət? Artma səbəbləri çox düzgün vurğuladınız, doktor. Son illərdə həm gizli şəkərin, həm də şəkərli diabetin epidemiya halında yayıldığını görürük biz bütün dünyada, eləcə də ölkəmizdə. Ən önəmli faktor burada əlbəttə ki, pasiv həyat tərzimiz, az fiziki aktivliyimiz, yanlış, düzgün olmayan qidalanma tərzimiz, yəni qəbul etdiyimiz kalorinin xərclədiyimiz kaloridən daha yüksək olması, daha yağlı, daha kalorili qidalara, hazır yeməklərin rasionumuzda üstünlük təşkil etdiyini görürük biz, əgər nəzər yetirsək. Eyni zamanda stres faktorlarını burada vurğulamalıyıq və əlbəttə ki, ətraf mühit şəraiti də gizli şəkərin yaranmasında önəmli rol oynayan faktorlardandır. Hər bir xəstəliyin bir diaqnostikası var. Məsələn, şəkərli diabeti olan xəstə bilir ki, bunun məsələn yanma hissi var, aşırı su qəbulu var, getdi laborator testlərdən keçdi, bunda qanda şəkər 120-dən yüksəkdir və yaxud qlikogemoqlobin son 3 ayın göstəricisi yüksəkdir və bununla bilir ki, bu insan şəkərli diabetdən əziyyət çəkir. Bəli. Bəs bu gizli şəkərin diaqnostikası necə qoyulur? Bunun diaqnostikasındakı hansı meyarlara daha çox üstünlük verilir? Çox vacibdir, doktor, bu sual çox önəmlidir. Ümumiyyətlə, ilk olaraq onu demək istəyirəm ki, əgər sizin 40 yaşınız varsa və siz indiyənə qədər bir dəfə də olsun aclıq şəkər analizini verməmişsinizsə, mənim sizə tövsiyəm, sabah ilk görəcəyiniz iş sizə ən yaxın olan sağlıq mərkəzinə gedib aclıq qan şəkərinizi yoxlatdırmaq olsun. Çünki burada profilaktika çox önəmlidir, doktor. Bəzi faktorlar bunun daha ağır olduğunu göstərə bilər ki, bunlara da sonradan vurğulayacağım bədən çəkisinin yüksəkliyidir. Yəni, həm bel çevrəmizin 80, qadınlarda 88, kişilərdə 102-nin üzərində olması, qaraciyər yağlanması, arterial təzyiqimizin olması və bir sıra başqa problemlər də sizi şəkərli diabet və prediabet dediyimiz gizli şəkər də əmələ gəlmə riskini artırır. Baxın, Mədinə xanım, qeyd edirsiniz ki, kişilərdə 102-dən, qadınlarda 88-dən bəzi məlumatlar bunun daha aşağı olduğunu bilə söylür. Məsələn, qaraciyər piylənməsidir və s. Bəli. Bu, yəni elə insanlar var ki, gizli şəkərdən əziyyət çəkir, amma heç bir bu problemləri yoxdur. Ümumiyyətlə, bu gizli şəkərin hansı simptomları var? Yəni, hansı mütləq bu gizli şəkər varsa, bu simptomlar olmalıdır deyə bir məlumatlar varmı? Gizli şəkər, eləcə də şəkərli diabet çox da kəskin simptomlarla bizi narahat edə biləcək hər hansı bir şikayətlərlə, əfsuslar olsun ki, başlamır. Çünki biz ancaq özümüzü pis hiss edəndə, kəskin ağrılar və yaxud dözülməz ağrılar hiss edəndə ancaq o zaman həkimə müraciət edə bilirik. Bu da şəkərin, diabetin, eyni zamanda gizli diabetin diaqnozunu qoymaqda bizi biraz gecikdirir. Hətta bəzən 4-7 il ərzində bizə heç bir şikayət verməyə bilər gizli şəkər. Eyni zamanda da şəkər və ancaq o orqanizmimizdə gördüyü zərərləri görür, qan damarlarımızı sıradan çıxardır, böyrəklərimizi, sinir sistemimizi sıradan çıxartmağa çalışır. Necə bilə bilərik? Əlbəttə ki, bizim burada əlimizdə 3 dənə laborator analiz var. İlk öncə həm bizim üçün, həm də xəstələrimiz üçün ən rahat o ediləcək analiz aclıq qan şəkərinə baxılmaqdır. Səhər-səhər ac qarına 8 saat aclıqdan sonra aclıq qan şəkərimizə baxılmaqdır. Eyni zamanda bura ikinci növbədə bura 3 aylıq şəkərimizin də baxaraq bunu dəqiq deyə bilərik və oral qlukoz tolerans testi dediyimiz şəkər yükləmə testi ilə dəqiq biz gizli şəkərin diaqnozunu qoya bilirik.
Bu şəkər yükləmə testi deyirik artıq neçəncidə və təkrarlayırıq. Bu nə deməkdir? Nə testdir bunu? Yəqin ki, tamaşaçıları çox maraqlandı. Bəli, bu çox önəmli testdir. Prediabetin diaqnozunda və eyni zamanda da diabetin diaqnozunda çox önəmlidir. Yəni, bir miqdar şəkərli suyu biz xəstəmizə içirtməyi tövsiyə edirik və bunu içdikdən 2 saat sonra şəkər dəyərlərinə baxırıq, qiymətləndiririk. Və bu göstəricilərin anormal, yəni biz istədiyimiz səviyyədən yuxarı olduğunu gördükdə biz dəqiq prediabetin və yaxud diabetin diaqnozunu qoya bilirik. Bir gənc xanımdır, ailə qurub və bunda gizli şəkər var. Bilir və yaxud bilmir. Təbii ki, ananı özündən öncə dünyaya gətirəcək uşağında bu problemin olub olmamağı yoxlanılır. Bəli. Və qeyd edirik ki, şəkər yükləmə testi edirik. Və bu şəkər yükləmə testin, yəqin ki, biz izləyən hamilə qadınlarımız var və yaxud planlaşdıran xanımlarımız var. Fikirləşirlər ki, bunun görəsən bizə bir ziyanı varmı? Ümumiyyətlə, hamilələrdə bir çox adamlar deyir ki, məndə şəkər vardı, ancaq hamiləlik vaxtı meydana gəldi. Hamiləlikdən sonra da keçdi, getdi. Hamı şəkərli diabetin sağalmayan bir xəstəlik olduğunu bilir. Amma məndə bu hamiləlikdə əmələ gəldi və sonra da uşaq olandan bir neçə ay sonra təkrar yoxladım. Dəfələrlə artıq çıxmadı qanda şəkər. Bu hamilələr ümumiyyətlə şəkər yükləmə testindən keçməlidirlərmi? Keçməlidirlərsə, əgər bunların, bu testin onlara bir ziyanı varmı, yoxmu? Çox doğru vurguladınız, doktor. Onu deyə bilərəm ki, həm ginekoloqlarımız, həm də endokrinoloqlarımız əgər xəstəmizdən şəkər yükləmə testini istəyirsə, çox rahatlıqla xəstələrimiz bunu edə bilərlər. Bir ara həm mediada, həm sosial şəbəkələrdə bu şəkər yükləmə testinin ziyanlarından danışıldı, fikir mübadilələri oldu, fikir ayrılıqları oldu. Amma tam əminliklə onu demək istəyirəm ki, bunu etmək çox, çox vacibdir. Yəni, bundan qorxmaq lazım deyil. Əgər anamız, hamilə qadın hər hansı bir məclisdə bir parça tort, şirniyyat yeyə bilirsə, asanlıqla şəkər yükləmə testini edə bilər. Əgər etdiyi zaman biz burada rəqəmlərin oynadığını və bizi istədiyimizdən daha yüksək olduğunu görürüksə, biz ya dieta terapiya ilə, aktivliyini artırmaqla, yetmədiyi tədqirdə isə insulin terapiyasına keçə bilərik. Ona görə bundan qorxmaq lazım deyil. Əgər hamiləlik zamanı şəkər yüksəlmişdirsə, bunun qarşısını almaq lazımdır. Çünki bu gələcək, gələcək övladımız üçün, gələcək uşaq üçün ciddi patologiyalar verə bilər. Həm ürək qüsurları, həm anadan gəlmə başqa qüsurlar, həm qan xəstəlikləri, həm ağciyərdə problemlər gözlənilə bilər uşaqda, əgər diabetli anamız müalicə olunmasa. Hətta demək, anada tutalım, gizli şəkər var və hamiləlikdən sonra keçib gedəcək məsələn. Amma gizli şəkər ola-ola hamiləlik dövrün keçirdiyi ərəfədə dünya gələcək uşaqda bir problemlər yarana bilər. Bəli, əgər o şəkəri biz istədiyimiz səviyyəyə sala bilməsək, o hər hansı bir problemlərlə qarşılaşa bilərik. Bunu da əlbəttə ki, biz ilk olaraq hamilələrimizə əgər əlbəttə ki, bəs edirsə biz onu çalışacağıq idmanla və dietlə kontrolda saxlayaq. Yetmədiyi şəkildə əlbəttə ki, bizim əlimizdə dərman vasitələri, insulin terapiya var, onlardan faydalana bilərik. Mədinə xanım, gözəl məlumatlardır. O halda belə bir sual düşündürür tamaşaçılarımızı. Kimlər gizli şəkər xəstəliyi qarşısında risk qruplarındadırlar? Yəni, kimlər hansı sosial qurumunmu, təbəqənimmi, insanlarımı deyim, hansı psixoloji duruma malik olan insanlarımı deyim, hansı kənd və yaxud şəhər həyat tərzində yaşayan insanlarımı deyim, ümumiyyətlə, hansı aktiv və yaxud passiv obrazı yaşayan insanlarımı deyim, bu gələcəkdə gizli şəkər tutma riski altındadırlar. Yəni, bu ən azından hər bir insana aiddir.
Yəqin ki, sizin verəcəyiniz məlumatlar, mən həyatımda filan addımları atsam, gələcəkdə gizli şəkər tutulma ehtimalına girə bilərəm kimi. Belə bir məfhum, belə bir ardıcıllıq, belə bir sıralama varmı? Çox doğru vurguladığınız doktor. Risk qrupunda kimlər vardır? İlk öncə, əlbəttə ki, artıq çəkidən əziyyət çəkən insanlar. İkinci növbədə arterial təzyiqi olan insanlarımız, xəstələrimiz. Üçüncü növbədə qaraciyər yağlanması olan, qaraciyər funksiya testlərinin yüksəklərdə olduğunu gördüyümüz xəstələrimiz. Bundan sonra insulin yüksəkliyi gördüyümüz insanlar, hiperinsulinemi dediyimiz bir termindir bu. Yəni, insulinimiz bədəndə yüksəkdir, ancaq toxumalarımız, hüceyrələrimiz bu insulini mənimsəyə bilmir. İnsulinə həssaslıq zəifləmişdir. İnsulinimiz artır və bizə kökəlməyə səbəb olur. Hüceyrələrimiz isə bunu mənimsəyə bilmir. İnsulinə rezistentlik deyirik buna. Bu insanlarda eyni zamanda yumurtalıqların polikistozu, xəstəliyini nəzərinizə çatdırmaq istəyirəm ki, qadınlarımızda olan yumurtalıqların polikistozu xəstəliyi də şəkərli diabet və prediabet tərəfindən, baxımından risk qrupuna girir. Burada biz nələrə diqqət etməliyik? Hiperinsulinemi dediyimiz insulin yüksəkliyi necə simptomlar verə bilər bizə? Burada onu vurgulamaq istəyirəm ki, ət xalları olan insanlarımız, eyni zamanda bədən dəri bükümlərində tüngləşmə olan insanlarımız, bunlarda demək hər hansı bir metabolik pozğunluq vardır bədənlərində və insulin yüksəkliyinin əsas göstəricilərindəndir bunlar. Burada şübhələnə bilərik ki, bizdə gizli şəkər ola bilər. Sonra yuxu apne sindromu çox önəmlidir. Yəni, yuxuda nəfəsin durması, əgər siz öz yaxınınızda belə bir problem görürsünüzsə, o mütləq şəkərli diabet və prediabet baxımından gözləmdə saxlanmalıdır. Yəni, biz onu baxmalıyıq, gizli şəkər varmı, yoxmu? Çox üzr istəyirəm, söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik, çünki sırada reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirərik. Endokrin mərkəzdə diabet məktəbi fəaliyyət göstərir. Həkim endokrinoloq İlhamə Məmmədova hər həftənin şənbə günü saat 12:00-dan 13:00-ədək şəkərli diabetlə bağlı maarifləndirici dərslər keçir. Tam ödənişsiz keçirilən dərslərdə şəkərli diabet olan pasiyentlərə bilməli olduqları məlumatlar, məsləhətlər və təlimatlar verilir. Dərslərə təkcə diabetdən əziyyət çəkənlər deyil, eləcə də ailə üzvləri arasında bu problemi olan şəxslər də qatıla bilər. Diabet məktəbində iştirak etmək istəyənlər endokrin mərkəzlə əlaqə saxlayıb, əvvəlcədən qeydiyyata düşə bilərlər. Mədinə xanım, gizli şəkərin, şəkər xəstəliyinə, yəni hamımızın bildiyi tanınmış şəkərli diabet xəstəliyinə keçmə ehtimalı barəsində istərdim danışaq. Yəni, bu mütləqdirmi gizli şəkər varsa, bu adam, bu problemdən əziyyət çəkən insanlar, həkim dediyin etməsələr, mütləq bunlar şəkərli diabeti keçəcəklərmi, yoxsa keçməyə də bilər? Çox doğru vurguladınız, doktor. Mən belə bir şey demək istəyirəm. Əgər sizdə gizli şəkər varsa, bu o deməkdir ki, siz şəkərə gedən qatara artıq minmisiniz. Və əgər siz həyat tərzinizi dəyişməsəniz və yemək içmə vərdişlərinizi dəyişməsəniz, ən tez 4, ən gec 15 ildə bu şəkərli diabetə keçəcəkdir. Yəni, insanda bu aşkar olundusa, 4-15 il ərzində mütləq keçəcəkdir demək, əgər deyilənləri eləməsə. Eləməsə, bəli. O zaman belə bir sual meydana çıxır. Keçməməkdən ötürü özümüzü necə qoruya bilərik? Burada çox önəmlidir əlbəttə ki, aktivliyimiz. Əgər biz hər hansısa bir yerə, işimizə mi, başqa bir yerə ayaqla gedə biləriksə, onda başqa nəqliyyat vasitələrinə gərək yoxdur. Yəni, nə avtomobillər, nə avtobus vasitələri və metrolardan az istifadə. Yəni, çalışmalıyıq ki, maksimum gəzək və aktiv olaq. Eyni zamanda pilləkənlərdən istifadə eləyək, bu çox önəmlidir.
aktivliyimizi artıraq. Əgər əgər sizin vaxtınız müsaitdirsə, siz həftədə 3 dəfə bizim sizə önərimiz ola bilər ki, həftədə 3 dəfə minimum 30, maksimum 45 dəqiqə aktiv kardio hərəkətləri edək. Bəzən bizə xəstələr gəlir, doktor, mən bütün gün evdə işləyirəm, bəs bu məndə kalorilər getmirmi, niyə arıqlamıram, bir dəqiqə oturmuram deyə xəstələrimiz gəlir. Bu bizə bəs eləmir. Minimum 30, maksimum 45 dəqiqə kardio hərəkəti, yəni nəbzimizin tezliyini artırmaq şəklində, artırdığı şəkildə hərəkətlər olmalıdır bu. Ancaq o zaman kalorilərimizi yandıra bilərik. Yəni ki, sürətli yerişmə olsun. Bəli. Ürək döyüntü artmalıdır ki, bəli, bu kaloriya. Bəli, yəni xərcləyə bilək. Və əlbəttə ki, çox adam bəzən idman salonlarına gedə bilmir, işləyir və yaxud hər hansı bir başqa səbəblərdən. Bizim əlimizdə ən rahat olan vasitə gəzintidir. Yəni, axşam mı, səhər mi, 45 dəqiqə özümüzə vaxt ayırıb, tempdə gəzinti etməliyik. Həqiqətən, o piləkən məsələsinə də toxunduqda, baxırsan, məsələn, minirsən, liftin qarşısında gözləyirsən, qonşu 3-cü mərtəbədə yaşayır və yaxud 2-ci mərtəbədə yaşayır. O piləkənlə çıxmaqdansa liftlə çıxır. Bəli, doktor. Onu çox düzgün vurğuladınız və yaxud bəzən alışveriş mərkəzlərində də bunun şahidi oluruq. Cavan insanlardır, cavan yeniyetmə gənclərimizdir. Piləkənlərdən istifadə etməyə ərinirlər. Onlar da liftlərlə, eskalatorlardan istifadə etməyə çalışırlar. Məndə xəm, bax, biz qeyd etdik, deyirsiniz, gənc adamdır, piləkənlə çıxa bilər, lakin liftdən istifadə edir. Bəli. Lakin elə insanlar var, yaşlı insanlardır, yanaşı xəstəlikləri vardır, artıq çəkisi var. Artrozu var. Məsələn, həkim deyir ki, çox ayaq üstə olmaq olmaz, çox gəzmək olmaz. Və bunlarda da bu gizli şəkər və yaxud şəkərli diabet varsa, onda bu insanlar nə etsinlər? Bu insanlar hansı hərəkət etməlidirlər ki, bu gizli şəkərdən qoruna bilsinlər? Bu insanlar çalışmalıdırlar ki, maksimum dərəcə çəkilərini itirməyə çalışmalıdırlar. Bu çox önəmlidir və maksimum dərəcədə yeriməyə çalışmalıdırlar. Bəli, ayaq üstə durmağı çox tövsiyə etmirik, amma yeriməkdən qorxmasınlar. Tempolu yerimək və düzgün qidalanaraq çəkimizi azaltmaq. Burada, bu da revmatoloji xəstəliklərin, oynaq sistemi xəstəliklərin profilaktikasında çox önəmlidir. Mədinə xanım, əvvəlki insanlarla bugün bu əsrin, keçən əsrin insanların bədən çəkisi ilə bu əsrin insanların bədən çəkisinin arasındakı müqayisəyə necə baxıla bilirik? Köhnə filmlərdə, köhnə kinolentalarda baxırsan ki, insanlar hamısı cılız, arıq, aktiv hərəkətli, lakin indi hamısı şişman və s. ilaxırı. Və qeyd edirik ki, bu gizli şəkər yayılma ehtimalına görə, çoxluğuna görə şəkərli diabetdən fakt əziyyət çəkən insanlardan qat-qat çoxdur. Və ətrafa fikir versək, əhalinin, dünya əhalisinin sayı artır və təbii qidalanma, süni qidalanma ilə əvəz olunur və bir sıra ölkələr var ki, artıq orada demək olar ki, tam əvəz olunur. Süni qidalanma ilə əvəz olunur. Və məhz bu süni qidalanma, o qeyd etdiyiniz kimi kənd həyatından şəhər həyatına keçmək, işlərin artıq sahələrdə, bostanlarda, kolxozlarda, safxozlarda deyil, ofislərlə, qapalı bir çərçivələrlə əhatə olunması, bu insanların oturaq həyat tərzi keçirməsinə və oturaq həyat tərzi keçirən insan da yiyir, bəlli bir miqdar, yeriyən adam da yiyir. Yeriyən adam yedi, onu yeriyərək yandırdı, amma oturaq adam, qeyd etdiyiniz kimi gündə, məsələn, həftədə heç olmasa 3 dəfə, yarım saat, 45 dəqiqə idmanla yandırmayan adam, bütün günü evdə və yaxud işdə oturaq həyat tərzi keçirən insan yiyir və yandırmır, artıq çəkiyə səbəb olur. Təbii ki, bunlar hamısı avtomatik, bu gizli şəkər, yəni bu mövzunun əhali arasında daha geniş yayılmasına səbəb olur. Ki, bu da nəticə etibarilə nə vaxtsa şəkərli diabetə gəlib çıxır. Və belə baxsaq, kənardan baxsaq kimi nəzərdə tuturam, insanların əksəriyyəti, kimsə bu dəqiqə bizim verilişi izləyirsə, metrəsi varsa evdə əlini alıb ölçür, kişilərdə tutalım 102-dən yüksəkdirsə qarın çevrəsi, qadınlarda 88-dən yuxarıdırsa, Mədinə xanım dedi ki, bu artıq gizli şəkər risk qrupuna girir. Şəkərə keçəcəmmi, keçməyəcəmmi?
müalicəyə başlamaq nə vaxt lazımdır? Belə bir sual meydana gəlir. Ümumiyyətlə, müalicə dedikdə təbii ki, hamı həkimin xəstəyə təyin etdiyi bir dərman müalicəsi barəsində düşünür. Təbii ki, bu dietdən, aktiv həyat tərzindən sonra. Gizli şəkərdən əziyyət çəkən insanlar xəstəliyinmi, bu vəziyyəti bildiyininmi, hansı etapında, hansı il dönümündə artıq müalicəyə başlamalıdırlar? Bunu əlbəttə ki, həkim endokrinoloq daha dəqiq bütün analiz göstəricilərinə baxaraq xəstələrimiz üçün dəyərləndirə bilər. Müalicəsinə gəldikdə isə biz burada xəstələrimizi iki qrupa bölürük, doktor. Bir tənbəl xəstələrimiz, bir də əlaçı xəstələrimiz. Bizim ilk şəkərli diabet, prediabet, yəni gizli şəkər diaqnozu qoyduğumuzda xəstəmizə ilk tövsiyəmiz, əgər vəziyyət çox da ağır deyilsə, yəni digər laborator göstəricilər çox da qorxulu deyilsə, ilk bizim xəstəmizə tövsiyəmiz 3-6 ay periodla həyat tərzi dəyişikliyi etmək və kalorini azaltmaq, yemək, içmə vərdişlərini dəyişərək bu göstəricilərin aşağı indirməsinə gətirməkdir. Əgər xəstəmiz bunları edirsə, biz bunun laborator analizlərində bu dəyərlərin düşdüyünü 3, maksimum 6 aydan sonra yavaş-yavaş görürük ki, bunlar düşür. Bu, əlaçı xəstələrimizdir. Bir də var tənbəl xəstələrimiz. Hansı ki, onlar gəlirlər, görürük ki, gizli şəkər var. Amma durum, vəziyyət çox da elə ağır deyil ki, birbaşa biz dərman terapiyasına başlayaq. Amma yenə də bəzən xəstələrimiz, yox doktor, mənə o arıqladan dərmandan ver, şəkər salan dərmandan ver. Belə tövsiyələr edirlər bizə. O zaman əgər biz baxırıq, görürsək ki, əgər bəli, laborator göstəricilər də biraz yüksəklərdədir, biz dərman terapiyasına başlayırıq. Başlayırıq, bildiyimiz o dərmanlardan istifadə edirik. Həm lazımı gələndə xolesterinimizi salmaq üçün də istifadə etdiyimiz xolesterin düşürücülərindən istifadə edirik və digər dərman vasitələrindən istifadə edirik. Bu xolesterin düşürücü dərmanlar haqqında da bir kəlmə demək istəyirəm ki, bu da bir ara mediamızda çox yayılmışdı ki, bunun ziyandır, içməyin, xolesterinin biraz yüksəkliyinin heç bir ziyanı yoxdur. Bir ara mediada çox müzakirə olunurdu bu problemdə. Amma onu demək istəyirəm ki, ürək damar sistemi xəstəlikləri dünyada yəni ölüm xəstəlikdən ölüm statistikasına gəldikdə birinci yerdə durur, bildiyimiz kimi qan damar sistemi xəstəlikləri və hər zaman daimi olaraq xolesterinin qanımızda yüksək olması və biz bunu nə hərəkətlə, nə yeməyimizi azaltmaqla, nə də dərman preparatları vasitəsilə azaltmağa çalışmırıqsa, daimi yüksəklikdə qalırsa, bu ürək damar sistemi xəstəliklərinin riskini qat-qat artırır. Ona görə bundan qorxmaq lazım deyil. Mədinə xanım, yəqin ki, bu gizli şəkərdə, o qeyd etdiyiniz kimi müalicəyə başlayandan sonra bu şəkər göstəriciləri və yaxud həkimi qane edə biləcək səviyyə endikdən sonra bu dərman müalicəsindən imtina edilir. Bəli, bəli. Məsələn, şəkərli diabet kimi deyil, asıllıq bəli, yoxdur. Bəli. Mütləq yəni normallaşarsa bu kəsilir. Bəli, yəni həyat tərzimizi dəyişirik, doktor. Hərəkətlərimizi artırırıq, daha sağlam qida tərzilə keçirik. O halda bax elə növbə gəlmişkən, mən istərdim bunun dietologiyası barəsində danışaq. Yəni, hansı qidalara, hansı qidalanma üslubuna, hansı həyat tərzi üslubuna bu problemdən əziyyət çəkən və yaxud bu problemin astanasında olan insanlar qeyd etməlidirlər, yəni vurğulamalıdırlar və yaxud buna əməl etməlidirlər. Çox doğru vurguladınız, doktor. Dieta burada çox önəmlidir. Sağlam qida tərzi burada çox önəmlidir. Bildiyimiz kimi bizim istifadə etdiyimiz qidaların böyük bir hissəsini karbohidratlar təşkil edir. 50-60% gedir buna. 30-35%-ini yağlar, 15-20%-ini isə protein dediyimiz ət və digər tərəvəzlərdə olan proteinlər təşkil edir. Burada əsas qida rasionumuzun üstünlük təşkil edən bildiyimiz kimi karbohidratlardır. Karbohidratları maksimum çalışmalıyıq biz
kəpəkli un məhsullarından istifadə etmək, eyni zamanda bol tərəvəzlər yemək, həm bişmiş, həm çiğ formada yiyə bilərik biz bunu. Meyvələrlə biraz diqqətli olmalıyıq. Yəni, gün ərzində meyvə porsiyalarımız 2-3-ü keçməməlidir. Meyvə şirələrindən biraz uzaq durmalıyıq, əgər bu risklər, prediabet, gizli şəkər bizdə təyin olunubsa, biraz uzaq gəzməliyik. Yağları vurğulamaq istəyirəm, bitki yağları burada önəmini. Hansı ki, biz zeytun yağına üstünlük veririk. Çünki zeytun yağının yanma dərəcəsi çox yüksək olduğundan, biz onu yeməklərimizdə də istifadə etdiyində, onun yanma dərəcəsi çox yüksək olduğundan o dərəcəyə çatdırmırıq və yeməklərimiz daha sağlam şəkildə qəbul edə bilirik. Burada proteinlər də çox önəmlidir. Bunlar rasionumuzun 15-20%-ni təşkil eləyir. Ət, balıq, toyuq, yumurta məhsulları. Bunları da ət məhsullarını çalışmalıyıq, qızartmalardan qaçaq. Daha çox közdə, parda və yaxud qaynadılmış şəkildə bunlardan istifadə edək. O qızartma dedikdə, yəqin ki, tavada qızartmadan nəzərdə tutulur. Bəli, yağda, tavada. Amma belə kabab kimi eləmək, şişin üzərində, közdə eləmək, bu daha xeyirlidir. Bunlar əlbəttə ki, daha xeyirlidir. Mədinə xanım, bayaq söhbətimizdə hamilələrdə prediabet varsa, insulin terapiyasından danışdınız. Və çoxları da hələ şəkərli diabet olan insanlar belə insulini keçməkdən qorxurlar. Şəkərli diabet deyil, şəkərli diabet önü bir mərhələdir. Ola bilər də ki, hamiləlikdən sonra keçib geçsin. Və bu halda Mədinə xanım, gizli diabetdən əziyyət çəkən xanımlarda, hamilə qadınlarda insulinə keçmə ehtimalı varmı? Doğru vurğuladınız, doktor. Əgər biz hamilə analarımızda gizli şəkər görürüksə, diaqnoz qoyuruqsa, ilk növbədə biz bunu diyet və sağlam həyat tərzi dediyimiz aktivliyini artırmağı tövsiyə edirik analarımıza və çox vaxtda gizli şəkərli hamilələrimizdə bu effekt verir. Yəni, şəkər səviyyəsinin düşdüyünü görürük. Çünki hamilə vaxtı qadınlarımız çox həssas olur. Yəni, özlərini qorumasalar da uşaqları üçün, gələcəkdə onun sağlamlığı üçün hər bir şey etməyə hazırdırlar. Ona görə həm dietaya riayət edirlər, həm də aktivliklərini artıraraq şəkər səviyyələrini salırlar. Və insulin terapiyanın burada ehtiyac qalmır, yoxdur, ehtiyac yoxdur. İnsulin terapiya, yəni gestasional diabet dediyimiz hamiləlikdə aşkar şəkərli diabet diaqnozu qoyulmuş hamilələrdə başlaya bilərik insulin terapiya. Çünki hamilələrdə şəkər sağlayıcı dərmanların istifadəsi qadağandır. Ancaq insulinlə onun şəkərlərini kontrolda saxlaya bilirik və çox zamanda hamiləlikdən sonra bunlar keçir və insulin terapiyaya gərək qalmır. Çox üzr istəyirəm, söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik, çünki sırada reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirərik. Endokrin mərkəzdə diabet məktəbi fəaliyyət göstərir. Həkim endokrinoloq İlhamə Məmmədova hər həftənin şənbə günü saat 12:00-dan 13:00-ədək şəkərli diabetlə bağlı maarifləndirici dərslər keçir. Tam ödənişsiz keçirilən dərslərdə şəkərli diabet olan pasiyentlərə bilməli olduqları məlumatlar, məsləhətlər və təlimatlar verilir. Dərslərə təkcə diabetdən əziyyət çəkənlər deyil, eləcə də ailə üzvləri arasında bu problemi olan şəxslər də qatıla bilər. Diabet məktəbində iştirak etmək istəyənlər endokrin mərkəzlə əlaqə saxlayıb, əvvəlcədən qeydiyyata düşə bilərlər. Mədinə xanım, şəkər önü mərhələdir. Çalışdıq xəstəni müalicə eləyək. Bəlli bir dərman preparatları, həyat tərzi yazdıq. Bir qrup xəstələr buna əməl elədilər. Bir qrup xəstələr işləri ilə, həyat tərzi ilə bağlı əməl eləyə bilmədilər. Və bu gizli şəkər keçdi şəkərli diabetə. Bu halda şəkərli diabetə keçdikdən sonra bunların əvvəl qeyd etdiyimiz müalicə ilə sonra təyin edəcəyimiz müalicədə bir fərq varmı?
həmin mi qrup dərman preparatları yazılır, yoxsa artıq şəkərli diabet yarandısa, bu artıq başqa bir problemdir, başqa bir yanaşımdır deməkdir? Əslində, bunların ikisinin həm simptomları, həm də müalicə metodları demək olar ki, eynidir. Sadəcə olaraq, aşkar şəkərli diabet artıq bizdə vəziyyətin daha ciddi olduğunu göstərir və paralel olaraq biz xəstəmizin başqa göstəricilərinə, başqa orqan göstəricilərinə baxaraq daha dərindən qiymətləndiririk həm kardioloji, həm böyrəklərini, həm qan damar sistemini, həm qaraciyər sisteminin dəki dəyişiklikləri daha ciddi məşğul oluruq və lazımı gələndə həm şəkər düşürücü dərmanlardan, həm digər qrup dərman preparatlarından istifadə edirik. Yetmədiyi təqdirdə isə əlbəttə ki, uzun müddətli insulindən sonra isə qısa müddətli insulinə keçə bilirik. Və hörmət tamaşaçılar, elə yeri gəlmişkən mən nəzərinizə çatdırmaq istəyirəm ki, bu həftənin sonuna qədər Endokrin Mərkəz bir aksiya həyata keçirir. Aksiyanın mahiyyəti ondan ibarətdir ki, şəkərli diabetdən və yaxud şəkər önü mərhələdən əziyyət çəkən insanlar, ümumiyyətlə, şəkərə aid bütün laborator və həkim müayinələrindən keçən insanlara bu həftənin sonuna qədər endirimli aksiya həyata keçirilir. Əgər sizdə bu şəkərli diabet varsa və yaxud bilmək istəyirsinizsə, sizdə prediabet, şəkər önü mərhələ varsa, gizli şəkər varsa, bunun diaqnostikasını aşkar etmək istəyirsinizsə, klinikada həyata keçirəcək bütün instrumental və laborator müayinələrdən, eləcə də həkim müayinələrindən bu həftənin sonuna qədər endirimli yararlana bilərsiniz. Məndə xanım, şəkər, bu yaxud qeyd etdiniz ki, 40 yaşı olan insan, artıq 40 yaşı olubsa, bugünə qədər bir şəkər testindən keçməyibsə, ilk atacağı addım səhərsi gün gəlib bunda gizli şəkərin olub-olmamağını bilməkdir. Və qeyd etdiniz ki, bəlli bir miqdar şəkərli sumu və ya şəkər xəstəyə verilir və 2 saat sonra şəkərli xəstədə yoxlanır. Yəqin ki, bizi tamaşaçılarımız izləyir, çoxları iş adamlarıdır və onların gəlib 2 saat, məsələn, şərbət içib klinikada gözləməyə vaxtları yoxdur. Bir məlumat almaq istəyirlər ki, tutalım, nə qədər necə qəbul eləyim və 2 saat sonra, qəbuldan 2 saat sonra gəlim endokrin mərkəzdə bir test verim. Bax, bunun üçün xəstələr nə etməlidirlər? Çox doğru vurguladınız, doktor. Bu 75 qram şəkərdir. Bunu bir miqdar su ilə, çox vaxt bir stəkan su ilə qatıb, içib. Sonra 2 saatdan sonra şəkərimizə baxa bilərik. Yəni, ac qarına xəstələrimiz bunu evdə də içib gələ bilərlər. Və onu da vurgulayım ki, bu apteklərdə, bir sıra bildiyim qədər ilə marketlərdə də hazır 75 qram şəklində satılır. Yəni, bəzən xəstələrimiz bilmir 75 qram neçə qaşıqdır və necədir deyə, necə ölçsünlər. Hazır şəkildə də onları alıb içib, tam 2 saatdan sonra qan şəkərlərini yoxlatdırmaq olar. Bir də mən, doktor, bir şey əlavə eləmək istəyirəm. Biz bayaq vurguladıq ki, artıq çəki, köklük, bunlar risk faktorlarıdır. Amma bu heç də o demək deyil ki, hər artıq çəkidən əziyyət çəkən insanlarımız gizli şəkərdən əziyyət çəkə bilərlər, yəni gizli şəkər var deyə. Bunu ancaq biz laborator analizlərlə qoya bilərik. Yəni, əgər sizdə artıq çəki və yanaşı digər sadaladığımız simptomlar varsa, o zaman riskimiz artar, amma yəni artıq çəki heç də hər zaman gizli şəkər demək deyildir. Bir də Mədinə xanım, qeyd etdiyimiz kimi marketdən və yaxud xəstə özü ölçə bildi, 75 qram şəkəri yarım stəkan suya, bir stəkan suya qatışdırdı, içdi, 2 saat sonra gəldi, müayinədən keçdi. Şəkər neçədən yuxarı olanda artıq bu gizli şəkər olduğunu görsədir. Doğru vurguladınız, doktor. Belə deyim. Çox-çox üzr istəyirəm. Çünki sağlam adam belə şirin nə isə bir şey yiyəndən sonra şəkərin ölçsə, bunlarda şəkər yüksək görsə də bilər. Amma bu yüksəkliyin də bir qəddi var. Bu, istərdim bunu bilsin ki, xəstə gəldi, heç həkimə müraciət etmədən bizi izləyir. Bildi də ki, endokrin mərkəzdə hal-hazırda endirim keçirilir. Bu, həftənin sonuna qədər getdi,
marketdən və yaxud evdə 75 qram şəkəri yarım stəkan suya qatdı, içdi. 2 saat sonra gəldi endokrin mərkəzdə müayinədən keçdi və gəldi cavabın aldı. Neçə hansı rəqəmdən yüksək olduqda o artıq adam həkimə müraciət etməlidir. Çox doğru vurğuladınız doktor. Onu demək istəyirəm ki, yəni şəkərli suyu içdiyimizdən tam olaraq 2 saat sonra əgər bizim şəkərimiz 200-ün üzərindədirsə, biz artıq buna aşikar şəkərli diabet deyirik. Burada artıq heç bir gizli şəkərdən söhbət gedə bilməz. Amma əgər bu göstəricilər 126 və 199 arasındadırsa, onda biz gizli şəkər deyə bilirik bu xəstələrimizə. Və onu da demək istəyirəm ki, nəzərinizə çatdırmaq istəyirəm ki, bəzən bizə xəstələr gəlir, ölçürük səhər ac qarına şəkərini və dəyərlərin yüksək olduğunu görürük. Heç də hər zaman bunun doğru olduğu demək deyildir. Minimum 2 dəfə bu test təkrarlanmalıdır aşkar şəkər diaqnozu qoymağımız üçün. Çünki bəzən olur, biz anamnez toplayanda xəstəyə soruşanda olubmudur ki, bu gecə bir şey yemişsiniz, şirin bir tort yemişsiniz gecə yatmadan əvvəl. Əgər yeyibsə və minimum 8 saat aclıq olmayıbsa gecədən səhərə qədər, onda bu aclıq qan şəkəri testimiz səhv nəticələr verə bilər. Ona görə dəqiq şəkər diaqnozu qoymaq üçün minimum 2 dəfə biz aclıq qan şəkərini yoxlatdırmağı tövsiyə edirik. Çox sağ olun Mədinə xanım, həqiqətən maraqlı söhbətinizə görə. Güman eləyirəm ki, biri var xəstəlik barəsində danışasan, biri var hər hansı bir epidemiya şəklində yaranan, gələcəkdə bütün dünyanın problemi olan, xüsusilə bu gedişlə əhalinin sayının artmağını nəzərə alsaq, şəkər önü mərhələ barəsində, prediabet, gizli şəkər barəsində məlumata görə, həqiqətən sizə öz adımdan, eləcə də bizi izləyən minlərlə tamaşaçılarımız adına minnətdarlığımı bildirirəm. Və hörmətli tamaşaçılar, verilişimizin sonunda studiyamızın qonağını bir daha sizə təqdim etmək istəyirəm. Studiyamızın bugünkü qonağı Endokrin Mərkəzinin həkim endokrinoloqu Mədinə Dilbazidir. Mən də sizə öz növbəmdə öz təşəkkürümü bildirirəm, doktor, və tamaşaçılarımıza bizi izlədiklərinə görə təşəkkürlərimi bildirirəm. Ümid edirəm ki, öz verdiyimiz məlumatlarla onlar üçün faydalı ola bildik. Çox sağ olun və sonda bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Endokrin Mərkəz bu həftənin sonuna qədər aksiya həyata keçirir. Aksiyanın mahiyyəti isə ondan ibarətdir ki, şəkərli diabetdən və yaxud gizli şəkərdən əziyyət çəkən hər hansı bir insan, istər xəstə olsun, istər sağlam adam olsun, yaşından da asılı olmayaraq, həyatda tutduğu mövqeydən də asılı olmayaraq, həftə sonuna qədər klinikada keçirilən endirim aksiyasından yararlana bilər. Bu endirim aksiyasına həm bütün instrumental və laborator müayinələr, eləcə də həkim müayinəsi də daxildir. Endokrin Mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bax belə, hörmətli tamaşaçılar. Antivirus proqramının maraqlı mövzular axında bugünkü buraxılışı da bu cür sona çatdı. Düşünürəm ki, biz sizi kifayət qədər maarifləndirdik, necə ki, verilişimizin əvvəlində qeyd etmişdik. Amma bundan nə cür nəticə çıxartdınız, bunun qiymətini siz verin. Qiymətiniz isə ondan ibarət olsun ki, sağlamınızın keşiyində durmağı bacarın. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşənədək.